Salamlar, hər vaxtınız xeyir olsun dostlar. Demək biz bugün IELTS and Writing Task'dan danışacağıq. Writing, speaking haqqında öncəliklə əvvəlki videolarımızda bir qədər danışdığımıza görə qərara gəldik ki, tələbələr ikinci yaralı hissəsi olan writing'dən danışaq bugün. Demək, writing task 1, task 2, yəni task 1, task 2 olaraq bölünür. Task 1-də, yəni task 1-də deyək, müxtəlif növ olur inşallah və qərara gəldik ki, bundan başlayaq. Task 1-in dediğim ki, toplamda, yəni task 1, task 2, bunların ikisindən birlikdə 1 saat vaxt veriləcəksə yazmaq üçün. Task 1, yəni birinci isə writing üçün toplamda 1 saat veriləcək sizə. Adətən 20 dəqiqə yaxud da 40 dəqiqə olaraq bölürlər. 20 dəqiqə writing 1 üçün, 40 dəqiqə isə writing 2 üçün bölürlər əsasən. Amma fərq eləməz, yarım-yarım saat dayanə bilərsə, ola bilsin ki, task 1-1 qədər çətin olsun, ya necəsə, vaxtınızı biraz çox alsın. Orada qalmayaq, öncəliklə qeyd edeyim ki, normalda task 1-də toplamda minimum olaraq 150 söz yazılır, 150. Yəni, task 1-i yazmaq üçün sizə minimum 150 söz lazımdır. Və onu da qeyd edeyim ki, task 1-də ya sizə xəritə, ya line graph, ya table, ya bar chart ya da ki pie chart, belə pirok formasında olur, elə ona görə də adım pie chart qoyublar. Pie chart formasında bir şəkil, diaqram verilir və sizin də vəzifəniz həmin diaqramı 150 sözdən təsvir eləməkdə ibarətdir. İndi baxacaq onlardan biri olan trend essay haqqında, yəni onu necə yazacaq. Deyim ki, task 1-də deyim olar ki, bütün essaylar eyni formada yazılır, task 1 üçün, task 1 deyək. Amma biz başlayacaq bugün trend essay-dən. Trend adlandırdığımız inşa növündən və bunu hansı formada yazacaq? Diqqətiniz bizdə olsun. Demək, qeyd elədiyim kimi, birinci fokuslanacağım line graph-da trend essay necə yazacaq ondan. Onu qeyd edeyim ki, trend essay dedikdə əsasən nə nəzərdə tutulur? Trend harca değişim, değişiklik deməkdir. Demək, bu değişikliklər line graph-da da göstərilə bilər. İllər boyu olan değişikliklər nəzərdə tuturam. Tam ki, 2000-dən 2015-ə kimi değişiklik olub. 1960-dan 1990-a qədər nə değişikliklər olub. Bu formada verilə bilər. Yəni, bu məlumatlar line graph-da da göstərilə bilər, table-da da göstərilə bilər, bar chart-da da göstərilə bilər. Bunu necə yazacaq? Əvvəlcə mən fokuslanacağım line graph-da, çünki fərq eləməz. Əgər növ trend essay-dirsə, yəni istər məlumat line graph şəklində verilsin, istər table, istər bar chart formasında verilsin, quruluş eyni olacaq. Okey, fokuslanaq ora. Bunları silim ki, diqqətimizi çox dağıtmasın. Aha, deməli trend essay dedim. Burada gördüyünüz line graph-da məlumat təsvir olunub. Məlumatda deyilir ki, oxuyun burasının ingiliscəsini. The chart shows the changes in three different areas of crime in Manchester City from 2003 to 2012. Deməli, burada göstərilən line graph Manchester şəhərində 2003-dən 2012-ci ilə doğru yəni cinayət sayındakı dəyişiklikləri göstərir. Deməli, gördüyünüz bu xətlər aşağıda tarixlər yazır, yanındakı nəsə baş vermə sayı, qeydə alma sayı göstərilir. Demək, bu gördüyünüz yaşıl xət, line dediyimiz burglary, yəni soyğunu, evi ya da bankı, belə daha çox ev soyğunu kim gedir, soyulduğunu göstərir. Və qırmızı ilə olan bir şeylər maşın uğurluğunun miqdarını göstərir. Robbery də soyğunun, ümumiyyətlə soyğunun miqdarını göstərir. Və bunu göy xətlən işarə eləmişik. Demək, biz burada nədən yazacaq? Həmişə bu formada bir şəkil verilirsə, yəni mütləq şəkildə onu yuxarısında mən burada aşağı qeyd elədim. Amma yuxarısında qeyd olunur bu məlumat. Yəni, burada nədən söhbət gedir? Line graph, yəni table-ın nədən söhbət getdiyini göstərən bir cümlə yazılır. Və bizim vəzifəmiz, yəni dediyim kimi, bu şəkili, bizə verilən bu diaqramı təsvir eləməkdə ibarət edir. Task 1-də 150 sözdən ibarət bir inşa yazmaq. Bunu necə yazırıq? Deməli, inşanın birinci cümləsi nədən ibarət olur? Birinci cümləsini paraphrase deyilir. Paraphrase odur ki,
Burada verilen hansı ki bu xəttin aşağısında ya yuxarısında verilen hazır məlumatı öz sözlerimizde değişmək. Yəni mezun olduğu kimi qalır, eyni mezun qalacaq. Sadece biz eyni cümlənin bir qədər dəyişik formada yazacağıq. Misal üçün. Bu cümləni dəyişdi inşanın birinci cümləsi olaraq. The line graph displays. Shows'un əvəzinə displays yazdıq. Chart'ın əvəzinə the line graph sözünü yazdıq. Alterations. Change'in əvəzinə alteration sözünü yazdıq. Different areas of crime. Müxtəlif cinayət növləri əvəzinə bir sözləri təkrarladıq. Burglary, car theft and robbery. Manchester şəhərinə 2003-dən 2012-ci ilə qədər. Yazdıq birbaşa in the center of Manchester between 2003 and 2012. Əslində bu paraphrase olmanın müxtəlif növləri var. Yəni inşallah növbəti videolarımızda necə paraphrase eləmək lazım, hansı cümlələrdən istifadə eləmək lazım, bunu ətraflı şəkildə danışacağıq. Davam elə. Deməli birinci cümləmiz burdakı yazılan məlumatı öz sözlərimizdən dəyişməkdən ibarət oldu. İkinci cümlə overview adlanır. Overview hissəsində nə yazırıq? Overview hissəsində ümumiyyətlə bu şəhərdə ümumi baş verən dəyişikliklərdən söhbət aparıq. Ümumi nə baş verib? Burglary. Baxsaq, ən yüksək həddə idi düşüb, ən aşağıya çatıb. Ev maşın uğurluğuna baxsaq, sabit qalıb. Robbery baxsaq, qalxıb. Yəni, overview hissəsində filan, misal üçün, cinayət növü qalxıb, digəri düşüb, digərindəki sabit olaraq qalıb. Yəni bunu ümumi şəkildə təsvir edirik, yazırıq. İki cümlə ilə maksimal şəkildə iki cümlə ilə bunu burada təsvir eləyirik. Okay? Overview hissəsində burada geniş yazmadım. Qeyd eləyirəm ki, aşağıda kommentari hissəsində biz link qoyacağıq. Həmin bunun geniş formada, bu inşanın geniş formada yazılışı və bütün formada inşa ki açıb baxa biləsiniz. Overview isə yenə qeyd elədim ki, ümumi dəyişiklikləri yazırıq. Nədən söhbət gedib? Onu qeyd eləyirəm. Biri düşüb, qalxıb və ya da stabil qalıb formasında. Body, əsas bədən hissəsinə gəldikdə isə, body bədən deyil, yəni özəy hissəsinə gəldikdə, burada detallı olaraq burada nəyin baş verdiyini yazırıq. Body hissəsini əgər 2 dənə desə burada xətt 2 yerə bölüb yaza bilərik. 3 dənə isə 3 sayıdə bölüb yaza bilərik. 1, 2, 3 yaza bilərik. Bu formalarda, yəni birinci sədə birinci xətti təsvir edirik, ikincisə də ikincisini, üçüncüsə də üçüncü təsvir edirik. Yaxud da ki, onların elə ikisində də yaza bilərik. Tam ki, bir badədə ikisini müqayisəli şəkildə götürə bilərsiniz, digərinizə yalnız birini təsvir edə bilərsiniz, fərq eləməz. Yəni, anlam olaraq, tam da bir də başdan gələk, deməli, birinci cümləsində, bu inşanın birinci cümləsində burada yazılan cümlənin öz sözlərimizdən dəyişirik. İkinci cümləsində ümumi gedişat veririk. Nə dəyişib, nə düşüb, nə qalxıb bu formada. Body hissəsində gəldikdə isə overview-da ümumi vermişdik. Yəni, ümumi nə baş verdiyini vermişdik. Body hissəsini açıqlayırıq detallı şəkildə. Tam ki, başlaya bilərik ki, bu ən yüksək nöqtəsində başladı. Yəni, ən yüksək. Sonra da zirvə nöqtəsi 2000 təxminən 1-ci il oldu. Getdikcə düşdü, yaxud da neçə, hansı rəqəmdə düşdü, sonuncu rəqəm neçə oldu. Yəni bu rəqəmləri body hissəsinə daxil eləyirik. Qeyd edirəm ki, overview hissəsində heç bir rəqəm qeyd eləmirik. Yəni imkan daxilində heç bir rəqəm yazmırıq. Rəqəmlər əsasən body hissəsində. Rəqəmlər neçə ildi, neçənci ildə hansı rəqəm idi, hansı rəqəmdə stabil qalıb, bunların hamısını qeyd eləyirəm. Bu belə, onu da qeyd edelim ki, yenə qeyd edildiyim kimi, aşağıda kommentari hissəsində biz detallı şəkildə bu line graph istifadə olunacaq sözlərim, inşanım, yəni necə yazmalı lazım, onu ətraflı şəkildə təsvir eləmişik. Bugünə bu qədər, nə suallarınız varsa yenə ünvanlaya bilərsiniz. Onu da qeyd edelim ki, əvvəldə qeyd edildiyim kimi, Aminat Language School başlığı altında fəaliyyətə başlamışıq. Ümumi ingilisə keçmək üçün mükəmməl müəllimlərimiz və mükəmməl şəraitimiz, sisteminiz var. Nə zaman lazım olsa, əgər yaxınlaşmaq istəsəz, ünvanımıza yaxınlaşa bilərsiniz. Hal-hazırda İçərişəhər metrosunda yaxın bir yerdə yerləşirik. Sizi ofisimizdə görməkdə məmnun olaraq. Bugünlük bu qədər. Görüşmək ümidi ilə dostlar. Hələlik, özünüzə yaxşı baxın. Ayısında yüksək bal alın.